Mən Nəsibov Təvəkkül Cəminoğlu. 1957-ci ildə fevralın 3-də Göyçə mahallının Çəmbərək rayonunun Ağbulaq kəndində anadan olmuşam. Uşaqlıq dövrüm orada keçib, çox şən, gümrah keçib. Demək, o qədər həvəsli olmuşam ki, uşaqlıq vaxtında mənim ən çox sevdiyim oyunlar var idi. O oyunlar heç vaxt mənim yadımdan çıxmır. O oyunlardan biz oynayardıq, tərə düymə oynayırdıq, qaçıb tutma oynayırdıq. Çox oyunlar var idi. 1963-cü ildə orta məktəbə birinci sinifinə getdik. Bu ərəfədə də doğrudan çox gözəl günlərimiz var idi. Çox dəyərli günlərimizi yaşayırdıq. Müəllimlərimiz həqiqətən çox gözəl idi. Ən çox sevdiyim fəsillər üzrə payız idi. Payız ayı elə bil ki, payız fəsli bizim üçün çox əziz idi. Bütün oyunlar payız vaxtı oynanırdı. Əksər bütün hər yer boşluq olurdu. Nəm çilyaqaç mı deyim, onu oynayırdıq, boşluq olurdu. Ona görə payız fəslini daha çox sevirdim. Bir də mənim ən çox sevdiyim fəsillər bu mart ayı idi. Mart ayı bu bayram ayı idi. Sevirdik çərşənbələri, papaq atma deyirdik, sulaşma deyirdik. Bizdə ən mod sulaşma idi. Demək olar ki, çalışırdıq ki, bizim məhlə çalışırdıq ki, bütün məhlələrə qalib gələk sulaşmada. Gecə saat 2-yə kimi, 1-ə kimi sulaşmamız, adam çölə çıxanı sulaşmamış evə qayıtmazdıq. O çox sevdiyim, çox bəyəndiyim günlər idi. Bizim Arxaş məhləsi idi. Bizim hansı ki, Ardanış tərəfdən birinci məhlə Ardanış məhləsi idi. Ondan sonra Qurbanlı məhləsi deyirdik, Ağdərə məhləsi idi. Ondan sonra gəlirdi, aşağı məhlə deyirdik, tap deyirdik, tap məhləsi, seyitlər məhləsi, orta məhlə. O qədər gözəl bulaq var idi ki, mənim o heç vaxtına xatırımdan çıxmaz qayalı bulaq. Su tam qayanın içindən çıxırdı. Bizim bulaqlardan ilk növbədə Sulu Dərə deyilən bir yerdə 4 bulaq idi. 4 bulaqdan yuxarı qalxırdıq, Məkkə qasının bulağı deyilirdi. Oradan qalxırdıq, Sarı bulaq var idi. Hansı ki, Üçara deyilən bir yer var idi. O Üçara nəyin Üçarası idi? Çəmbərək rayonunun, Sorcanın, bir də Ağbulağın, Örüşün üçün arası oraydı, orada biri. Ondan sonra gəldik, orada Baldırqanlı bulaqları var idi, Dürrü bulaq deyilirdi. Pəri bulaq var idi, demək olar ki, bizə gələn qonaqların 90% Pəri bulağında əyləşərdi, Dürrü bulaqda əyləşərdi. Çox gözəl suyu var idi. Demək, nə qədər yesəm, bir kuruşka o sudan içsən elə bil ki, yeməmiş olurdum. Çox dəyərli bulaqlarımız var idi. Böyük dağımız var idi, Sarı dağ var idi, Qaraquzey idi, Sulu Təpə idi, Müqovun qayası idi, Top qaya idi, Baldırqanlı qayası idi, Məkkə qayası idi, Qaçaqlar qayası idi, qayalarımız. Oraya qayıtsam elə bilərəm ki, orada gedib, Bir il yaşasam elə bilərəm ki, buranın 10 ilə bərabər olar. Çünki uşaqlıq dövrü elə bir şeydir ki, orada qidalanırsan ilk dəfə. Oyunun da orada olur, yaxşı günün da orada olur, atalı, analı günlərin də orada olur. Elə bil ki, ora adam orada olsaydım, belə bəlkə də atam, anamı, qardaşlarımı itirməzdim. Mənə elə gəlir. Ona görə mən orayı çox istəyirəm. Orada uşaqlıq dövrüm də orada keçib. İstəyərəm ki, orada olam. Düz deyib, artıq yaş o yaş deyil, amma istəyərdəm ki, özüm oynamasam da nəvələrim o mən oynayan oyunlardan oynayalar. Düz kəndin içində Alban qəbirsənliyi var idi. Böyük-böyük daşlar var idi. Qətiyyən Ağbulaqda erməni deyilən şey olmayıb. O yadımdadır ki, ermənilərə su verəndə o qabı əgər köhnə idisə atardılar. Yaxşı təzə idisə onu carlayardılar 100 dəfə ilə ki, bunu erməni murdarladı. Yəni, erməni çox alçaq millət olub, bunu hamımız bilirik. Çünki onlar bizim çörəyimizi yedi, bizim suyumuzu içdi, sonradan da bizə naxələf çıxdılar. 1988-ci il idi, bizə başladılar çox pis gözdən baxmağa. Magazinlərdən nəsə biz almağa qoymurduq, satmırdılar. Çəmbərək rayonuna gedəndə bizə daha doğrusu satıcılara tavşırmışdılar ki, onlara heç nə satmayıb. Artıq tədricən bizi sıxırdılar. Yəni, biz öz elimizdən, öz evimizdən çıxaq. 1988-ci ilin 26-sı noyabr idi. Xəbər gəldi ki, siz çıxmalısınız. Bu gecə ermənilər sizi qıracaq, biz sizi saxlaya bilməyəcəyik. Bu sözü eşidəndən sonra elə bil ki, istər-istəməz vahimət qopdu, vahimət düşdü. O vaxtı təbii ki, Lekovoy maşınlar az idi, yük maşınlarla bizi
doldurdular. Benim kardeşlerimin ikisi şoför idi. Musa, Ekber, bir Telman, Babayev Telman var idi. O bir sahip var idi. O onların maşınlarına mindik, biz geldik Ardanış'ın içine. Kalktık, düz son maşın giden yere kadar çattık. Benim onda atamın, Cemil'in, Nesibov Cemil'in, Musa oğlunun 76 yaşı var idi. Dağ yolundan biz kalktık Ardanış'ın içinden Şah Dağı'na. Şah Dağı'nda elə bil ki töküldük maşınlardan, oradan artık piyada gedəsi olduq. Piyada. Həmin vaxtda elə bil bir növ Allah yüzümüzə baxmışdı, çox qar, boran dölüydü. Buna getdik biz Gədəbəyin İvanovkaya kəndinə. Bizim orada qohumlarımız çox idi. Bizi bir neçə gün orada qonaq elədilər. Biz orada qaldıq. 1988-ci ilin dekabr ayında zəlzələ olan günü biz Gədəbəyin İvanovka kəndindən getdik Şəmkir rayonunun Günəşli kəndinə. Orada bir il yaşadıq. Bir il yaşayandan sonra oradan Günəşli kəndindən köçüb Bakı şəhərinə gəldik. Gəldik həmən bu evi ermənidən 24 min manata aldım. Atam 1905-ci ildə anadan olandı. Atamın dediklərini deyəcəm, eşitdiklərimi qulağımla. Dedi, bala biz dedi, 5-də dedi, mən anadan olan ili qaça-qaça olubdu. Mən onu dedi, görmürəm, görməmişəm, xatırlamıram. Amma onun atası deyilmiş, Musa babam deyilmiş ki, 5-də qaça-qaça olub, atam demək olar ki, qucaqda gəlibdi tovuqla. Qayıdıblar, bir neçə ay qalandan sonra qayıdıblar. Qayıdıb yenə öz kəndimizə gəlirlər. 1915-də yenə qaça-qaça olub. Bunu artıq atamın özü 10 yaşı olubdu. Həmə çox gözəl xatırlayırdı. Deyir, bala elə bil ki, onlar nə vaxt qaça-qaça olurdu? Həmişə deyirdi, məhsul toplanışından sonra qaça-qaça olurdu. Gözləyirdilər, məhsul neçə il qaça-qaça olub, hamısı payızda olurdu. Yaz ayı qaça-qaçlıq olmuş. Yəni, məhsulu azərbaycanlılar toplasın, hazır vəziyyətdə olanda üstünü kəsirlər, əhaliyi qaçırdırlar, məhsulları qalır onlara. Atam bir onu görüb, 1988-ci ilin qaçqınlığında bizdə Məhəmməd Əli var idi, Muradov Məhəmməd Əli. Gedib Çıvıqlı rayonu tərəfdən getməyə. Orada da bunu tutublar. Biliblər ki, Azərbaycan köçü gedir. Yoldaşını elə döymüşdülər ki, o 6 ay yataqda qaldı. Məhəmməd Əli de çox döymüşdülər, amma öldürməmişdilər. Doğru, ölümcül eləmişdilər. Nəsə, onlar çox zulüm çəkdi, onlar xəstəlik tapdılar, onlar rəhmətə getdi. Belə çox, vəhşilikləri çox olur onların. Demək olar ki, onlar vəhşilikdən başqa bir işləri olmuyor. Demək olar ki, bütün şeylərim də elə bütün vətən həsrətindən bağlıdır, yurt həsrətindən bağlıdır. Deyir, vətən həsrətliyəm bilmək istəsəm. Dərdimə yüz çarə elə sağalmaz. Məni bundan sonra gəzib arama, kərəmin itirmiş lələ sağalmaz. Mən mütləq vətənə qayıtmağı mən istəyərəm. Ona görə təbii ki, mən istəyərəm ki, özüm olmasam da qoy nəvələrim orada yaşasın. Mən öz halal torpağımı, halal evimi, halal eşimi orada qoyub gəlmişəmsə, oraya niyə də qayıtmayam? Mən oraya mütləq qayıtmaq istəyirəm. Ona görə də mən əminəm ki, kəndə biz qayıdacaq. Mən buna 100% əminəm. Mən qayıdan kimi gedib, bax, babalarımın, orada bizim gözəl insanların qəbrini ziyarət eləyərəm ilk növbədə. Birinci budur mənim. O ziyarət eləyəndən sonra, o buz bulaq var idi, o bulağın suyundan içərdim. Ondan sonra da baxardım, görərdim, evim nə vəziyyətdədir, yerindədir mi? Əgər yerində deyilsə, mən bir ev tikərdim, bunu istəyərdim. Allah prezidentimizin canını sağ eləsin. Bu Qarabağ alındısa, mən belə başa düşürəm, göçə ondan daha azandı alınar. Mən elə başa düşürəm və inşallah bunu biz görəcəyik.